Salam, əziz və dəyərli izləyicilər, axşamınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz izləyicilər, əziz böyük ailə üzvlərimiz, hər birinizi xoş gördük, hər birinizə uca tanrıdan can sağlığı arz edirəm, gözəl həyat arz edirəm. Bildiyiniz kimi, hər gün bizim çəkilişlər gedir, sizlərin maddi dəstəyi ilə xeyriyyə işlər görürük. Bugün də biz çəkiliş çəkəcəyik, ancaq hər gün iki gündən fərqli olaraq bu günlərim bizim çəkilişimiz bir video olacaq. Onun üçün olacaq ki, bugün biz qərara gəldik ki, biraz istirahat edək, ancaq istirahat etsək də, yəni başqa günlərdən fərqli olaraq bugünkü günümüz daha ağır oldu mənim üçün, daha çətin oldu. İnşallah bir də söz verirəm 42 minli aləmimizin qarşısındakı heç vaxt mən özümə istirahat günü seçməyəcəm, ancaq hər gün işdə olacam. Çünki adi günlərdə bildiyiniz kimi 100-150 zəng gəlirsə WhatsApp-la və yaxud telefon zəngi gəlirsə bu günlərin onun əksinə, yəni 2 dəfə ondan artıq zənglər qəbul eləmişəm. Hər bir izləyicimiz video ilə bağlı suallar yazırlar, videonun niyə olmadığına bağlı məlumat istəyirlər. Onun üçün də bu günlərim həddindən artıq çox yoruldum, izləyicilərimizə can qurban, onların hər birinə ayrı-ayrılıqda dərin təşəkkürümü bildirirəm. Bir sözlə, əziz izləyicilər, elə istirahat elə odur ki, gündəlik videomu çəkib, izləyicilərimizə gedən işlə bağlı məlumat verim. Bir sözlə, demək olar ki, da bugündən belə istirahat adlı bir iş olmayacaq, hər gün videomu çəkib vaxtı-vaxtında sizlərə görülən işlə bağlı məlumat verəcəm. Mən bu günlərim gördüyümü gördüm, bir daha təkrar edirəm. İzləyicilərimizin hər birinə can qurban, onlarla biz nəfəs alırıq. Sizlər bizim çəkilişlərə baxmasanız, biz yox olarıq. Demək olar ki, bizim varlığımız sizin çəkilişlərə baxmanızdan irəli gəlir. Onun üçün də hər birinizə təşəkkür elan edirəm. Deməli, əziz izləyicilər, dünən mən bir məsələni unutdum. Dünən bizim Bakı şəhərindən, Lənkəranlı qardaşımız bizə Bakı şəhərindən 4 ədəd qadın üçün palto göndərmişdi ki, onun yəni kimə ehtiyacı var, o ailələrə verərsiniz. O qardaşa buradan dərin təşəkkürümü bildirirəm, adını unutmuşam. Çünki qardaş özü adının çəkilməsini istəmədi, qeyd etmədi. Qardaş, göndərdiyiniz paltoları, 4 ədəd paltoları hər birini başqa-başqa şəxslərə verdi. Yəni, sözünüz qeyd etmişsiniz ki, kimə məsləhətdir, kimə ehtiyacdır, həmən şəxslərə verəsiniz. Hər birini çatdırmışıq, birini Ömər balamızın nənəsinə verdik, digərini isə başqa-başqa şəxslərə vermişik. Hər biri də ayrı-ayrılıqda sizlərə dərin təşəkkür bildirdi. Və bugün isə Bakı şəhərindən Kürşan Bala üçün deməli peç və durbalar göndərilibdi. Bildiyiniz kimi Şamaxı rayonunun Dəmirçilər kəndindən Kamil qardaşımız Kürşan Balanın evin üçün durba və peç dirsəkdən ibarət qışda istifadə etməsi üçün göndəribdi. Sabah Allahın köməkli ilə gedib götürəcəm. Köhnə, üzr istəyirəm, təzə bazardadır, orada sexdədir. Həmişə qardaş göndərəndə nəsə gedib oradan götürürük. Bildiyiniz kimi Kamil qardaş rəsmi xalanda evinə lapaqqa çalışdırmaq getman göndərmişdi. İnşallah sabah əziz qardaş gedib onları da götürəcək. Və əziz izləyicilər, qismət olsa, sabah Günlar bacının evinin tikintisinə başlayacaq, əgər sabah gedib bünövrəmizə baxış keçirəcək, əgər usta məsləhət bilsə, sabah Günlar bacının evinin tikintisinə başlayacaq və dünən də qeyd etdim, Pamilə bacının evinin tikintisinə isə ayın 4-ü günü başlayacaq. Bugün də deməli yardımlarımız gəlibdir, iki nəfər şəxs tərəfindən yardımlar gəlibdir. İstərdim o şəxsləri də mən adlarını qeyd edəm, kimlərə hansı yardımı göndəribdir. Deməli, hələlik olaraq Pamilə bacı üçün yardım gəlməyibdir. Pamilə bacının hesabında yenə də 418 manat hesabımızda vəsaiti var.
Deməli, İlhamə ana üçün, İlhamə ana üçün bir nəfər şəxs maddi yardım göndəribdi. Rusiyadan Beyləqan rayon sakini Eyvaz, Beyləqan rayonunun Eyvazallar kəndindən Elgün qardaşımız 1000 rubl vəsait göndəribdi. Allah qardaşın canı sağ eləsin, ömrün uzun eləsin. Və Ömər balamız üçün bir nəfər şəxs maddi yardım göndəribdi. Rusiyanın Primorski kraydan Yardımlı rayonu Jik kəndindən Nuru əmi nəvələrinin adından cəm şəkildə 4000 rubl vəsait göndərib. Onun 1000 rublunu Ömər balamız üçün göndərdi. Deməli, Cəvahir ana üçün də, Cəvahir nənə üçün də bir nəfər şəxs təxminən bir həftə bundan qabaq 1000 rubl vəsait göndəribdi. Deməli, Rusiyadan Azər Müşfiq qardaşlar 1000 rubl Cəvahir nənəmizin reseptinin alınması üçün yardım göndərdi. Allah canı sağ etsin, ömrünü uzun eləsin inşallah. Və Günlar bacı üçün, əziz izləyicilər, 1, 2, 3, 4, 5 nəfər şəxs maddi yardım göndərdi. Onları mən istərdim, adlarını qeyd edəm. Bildiyiniz kimi, Günlar bacının evinin tikintisi üçün ehtiyat əlimizdə 347 manat vəsait var idi. Onu da qeyd edim ki, hələlik olaraq Ukraynadan bizim hesabımıza qardaş qeyd etmiş ki, 1200 dollar vəsait göndərəcəm. Hələlik olaraq qardaş həmən vəsaiti yola salmayıbdır. Yəqin ki, qısa bir müddətdə inşallah yola salar. Qardaş işlə bağlı tez-tez başqa şəhərlərdə olur. Yəqin ki, işlə bağlı bizdən ümumiyyətlə telefon əlaqəsində çıxa bilmir. İnşallah, ümid edirəm ki, qısa bir müddətdə qardaşı yardımını göndərər. Biz də Günlar bacının həm evinə, həm orada əziyyət çəkib bünövrəni qazan uşaqların vəsaitlərini verərik. Deməli, Günlar bacı üçün deməli, bir nəfər şəxs Rusiyada Şəmkirə qardaş 1000 rubl göndərib. İkinci şəxs Rusiyadan Sankt-Peterburq şəhərindən Ramazan qardaşımız 500 rubl göndəribdi. Üçüncü şəxs Bakıdan Məşədi qardaşımız 50 manat vəsait göndəribdi. Məşədi qardaşımız əziz izləyicilər. Deməli, bizim hesabımıza hər ay standart olaraq hər ay bizim hesabımıza vəsait göndərir. Allah canını sağ etsin, ömrünü uzun etsin. Dördüncü şəxs, bayaq qeyd etdim, Ömər balamıza 1000 rubl göndərən şəxs Rusiyanın Primorski kraydan yardımlı rayonu Jik kəndindən Nuru əmi nəvələrinin adından 4000 rubl vəsait göndərdi. 1000 rubl maşınımızın alınması üçün, 1000 rubl Famila bacının evinin tikintisi üçün, 1000 rubl isə Ömər balanın əməliyyatı üçün, 1000 rubl isə Günlar bacı üçün göndərdi. Mən burada Famila bacıya göndərən yardımı qeyd edim. Bir dəqiqə. İnşallah qeyd edərəm. Və sonuncu şəxs Rusiyadan Yevlaqlı qardaşımız 1000 rubl göndərdi Famila bacı üçün. Üzr istəyirəm, Günlar bacı üçün. Deməli, Günlar bacı üçün əlimizdə oldu 1000, 1500, 2500, 3500 rubl üstə gəl 50 manat. Deməli, 3000 Burası 25-ə bərabər 75, üstə gələk 13 bərabər 88, üstə də gələk 50 manat, bərabər 138 manat, üstə də gələk 347 manat, 347 bərabər. Deməli, Günlar bazı üçün əzizləyicilər, əlimizdə 485 manat vəsaitimiz oldu. 485 manat. İnşallah Günlar bacının evinin tikintisinə əziz izləyicilər, böyük ailəmizin üzvləri çox maraq göstərirlər, çox diqqət göstərirlər. Allahın köməkli ilə qısa bir müddətdə Günlar bacının evini tikib qutaracaq və İlhamə ana üçün də bir şad xəbərim var. İlhamə ananın evinə, deməli o vaxtı Xəyam kişinin evi tikilərkən bildiyiniz kimi Gədəbəy rayonundan Orxan qardaşımız gəbə almışdı 2 ədəd, səhv etmirəmsə 2 ədəd. Qardaşı bizlə dünən telefon əlaqəsində oldu. Dedi, əgər İlhamə ana ayın 20-sinə qədər gözləsə, İlhamə ananın evinin mətbəx meybəli mən tərəfindən hədiyə olunacaq. Allahın köməkindən, Allah Orxan qardaşımızın canı sağ eləsin, ömrünü uzun eləsin. Deməli, Famila bazı üçün 418 manatın da üstə biz 1000 rubl gələcəyik. Deməli, 418 üstə gəl 25 bərabərdir. 443 manat, deməli, Famila bazının hesabında vəsaitimiz oldu, 443 manat, deməli, burada yazacağım, Rusiyadan, deməli,
Primorski Krajdan. Krajdan. Yardımlı rayonu Yiş kəndindən Nurub əminin nəvələri. Nəvələri. Hə, belə, deməli, artıq Günlar bacı üçün əlimizdə 4, üzr istəyirəm, Famila bacı üçün əlimizdə 443 manat vəsaitimiz var. Və başqa kimlərin hesabında vəsait var. Deməli, hələlik olaraq, əzizlər, hesabatımız bura qədərdir. Göndərilə yardımlarından qeyd etdim. İnşallah, sabahdan həmşəki qaydada işimizə davam edəcək. Deməli, belə, bu bizim hesabatımız. Əzizlər, əziz qardaşlar, bir daha hər birinizdən xahiş edirəm, yardımlarınızı əsirgəməyin. Bildiyiniz kimi, əlimizdə 2 dənə evimiz var. İlhamlı ananın evi demək olar ki, yekunlaşmaq üzrədir. İlhamlı ananın evinin hamamını və evinin çöl hissəsini sıvağa qalxdı. Onda inşallah simentimiz, qumumuz var. Yəni, sıvaq işini bir dənə bizə ustaya əlimizdə verəcək və Nəmadın balamızın hamamının bərpa etmək üçün bir dənə bizə elə bir kafeli və kafelə istifadə olunan mata ehtiyac olacaq. Bildiyiniz kimi hamamın aksesuarları var. Süleyman abi tərəfindən göndərilibdir. Ümid edirəm ki, qısa bir müddətdə İlham ananın evini təhvil verib və Famila bacı ilə Günlar bacının evinin tikintisini davam edib və ilin sonuna qədər, yəni yanvar ayına qədər bu iki evi də təhvil verib, ondan sonra digər işlərlə biz məşğul olacaq. Allah sizləri qorusun, Allah hər birinizə ruzi qismət eləsin, Allah bütün Azərbaycanımızın yaxşı insanlarını həmişə öz pənahında saxlasın inşallah. Belə, əziz izləyicilər, çox vaxtınızı almaq istəmirəm. Bugün həqiqətən də biraz da olsa özümdə çox yüngürlük hiss edirəm. Çünki telefonumu, deməli, saat təxminən 1-dən axşam saat 6-ya qədər söndürmüşdüm hər iki telefonumu. Zəng qəbul etməmişdim. Hiss edirəm ki, həqiqətən də beynimdə xeyli dərəcədə dəyişiklik olubdu, yüngürlük hiss olubdu. İnşallah, ümid edirəm ki, bugünkü yəni istirahat eləməyəm mənə bəs eləyər. Bir də qismət olarsa, ayda bir dəfə, bir günlük, bir gündə yox daha doğrusu, bir önəri telefonlarım sönülüb, 4-5 saat telefon zəngi qəbul etməsən, çox rahat və yaxşı olar inşallah. İşlərimi daha da güclü, daha da irəli apara bilərəm. Allah hər birinizi qorusun, Allah cəmi Azərbaycanımızı qorusun. Amin inşallah.